Salam Sevinç xanım, hər vaxtınız xeyr olsun, hörmətli izləyicilər. Azərbaycanın Tehrandakı səfirliyinə edilən hücum qəddar, anti-insani bir hücumdur. Azərbaycan dövlətinə hücumdur. Çünki səfirlik dövlətin ərazisi sayılır. Və biz hamımız artıq video kamera görüntülərindən görürük ki, həddindən artıq saymaz yana bir davranışla terrorçu əlində Kalaşnikov avtomatla səfirliyə baskın edir. Ona görə də əlbəttə ki, bu baş verən terror əməldir. Çünki Azərbaycanın dövlət idarəsinə edilən baskındır və dövlət idarəsinin işini pozmağı hədəfləyib. Azərbaycan cəmiyyətində qorxu yaratmağı hədəfləyib. İran tərəfindən nə qədər bəhanələr, izahatlar verilsə də ki, bu şəxsi zəmindədir. Səfirlikdə həmin hücumçunun şəxsi münaqişədə olduğu bir adam yox idi. O, səfirlikdə şəhid elədiyi həmin Orxan Əsgərovun, Allah ona rəhmət eləsin, yaxınlarına səbir versin, şəxsi zəmində hücum eləməmişdi, heç onu tanımırdı da. Orada işləyən heç kimlə şəxsi müstəvidə ədavəti yox idi. O, Azərbaycan dövlətinin səfirliyinə hücum etmişdi, həm də açıq-aşkar əlində gətirdiyi Kalaşnikov avtomatla hücum etmişdi. Ona görə əlbəttə ki, bu terrordur. Mən də elə ilk saatdaca xəbər tutandan dərhal sonra yazı yazıb bu əməli terror kimi qiymətləndirdim. Terrorun arxasında kimlər var? Məqsəd, motiv nələrdən ibarətdir? Bunu artıq araşdırma dəqiqləşdirəcək. Bu situasiyada İran dövlətinin ilkin saatlardakı davranışı da tənqidə layiqdir. İlkin mərhələdə nə Azərbaycana başsağlığı verildi, nə bu terrorla bağlı izahat verildi. Dərhal İran rəsmiləri hadisəni şəxsi zəmində baş vermiş hadisə kimi tirajlamağa çalışdılar və bu yanlış bir davranış idi. Onsuz da Azərbaycan və İran arasında olan gərginliyi biraz da gərginləşdirdi. Amma görünür, sonradan başa düşdülər ki, bu çox səhv bir davranışdı və Xarici İşlər Naziri, Azərbaycanın Xarici İşlər Nazirinə zəng edərək başsağlığı verdi. Bu hadisəni qınadığını bildirdi və önəmli olan Azərbaycanın xüsusi xidmət orqanlarını bu hadisəni araşdırmağa dəvət etdi. Bu situasiyada yeganə təsəlli verici addım bundan ibarətdir. Hesab edirəm ki, Dövlət Təhlükəsizlik Xidməti özünün ən yaxşı müstəntiqlərini, təhqiqatçılarını bu işə cəlb etməlidir və Azərbaycan cəmiyyətinin bir müddətdən sonra dəqiq məlumatı olmalıdır ki, bu terror necə hazırlanıb, kimlər tərəfindən hazırlanıb, kimlər şərait yaradıb, məqsəd nədən ibarət olub. Yəni, artıq Azərbaycan dövlətinin bu araşdırmalarda iştirak imkanı olacaq. Əziz həmvətənlər, bu terror hadisəsi baş verəndə Azərbaycanın sosial şəbəkələrində bir mənalı şəkildə cəmiyyətin əksər hissəsinin ittihamı birbaşa İran dövlətinə yönəldi. Bu nə ilə bağlıdır? Bu, Azərbaycanla İran arasındakı son gərginliklə bağlıdır. Burada İran hakimiyyəti artıq özü üçün o nəticələri çıxarmalıdır ki, Azərbaycana münasibətdə o qədər sərt davranıb ki, o qədər yersiz, qərəzli münasibət sərgiləyib ki, Azərbaycan cəmiyyəti o araşdırmaların başa çatmasını gözləmədən artıq bu məsələdə birbaşa dövlətin özünü, hakimiyyətin özünü ittiham eləməyə başladı. Bu barədə İran hakimiyyəti ciddi düşünməlidir ki, qonşu ölkə ilə münasibətləri hansı həddə qədər gərginləşdirib, Azərbaycana münasibətdə nə qədər haqsızlıq edib, Azərbaycanın torpaqlarını uzun müddət işğal etmiş, hələ bu gündə bir hissəsini işğalda saxlayan düşməni ilə edilən dostluq Azərbaycan cəmiyyətini necə incidib, o cümlədən Azərbaycanın sərhədlərinin Araz çayı üzərindən zirehli texnika ilə keçilməsinin məşq edilməsi Azərbaycan cəmiyyətini necə hiddətləndirib, İran hakimiyyəti bunların hamısını düşünməlidir. Və nəhayət, burada baş verənlər hansı acı gerçəklikləri ortaya çıxardı. Bilirsiniz, mən indi demək bu terror hadisəsinin əsas motivləri ilə bağlı bütün versiyaları bugün üçün açıq saxlayıram. Bu dövlət hakimiyyəti ilə də bağlı ola bilər İranın, hansı qruplarla da bağlı ola bilər, doğrudan da iddia olunduğu kimi hansısa bir, deməli, başqa bir motivlərlə də bağlı ola bilər. Bunu istintaq araşdıracaq, amma göz qabağında olan, heç kimin dana bilməyəcəyi böyük bir səhlənkarlıq, Azərbaycan səfirliyinə etinasızlıq, hətta hörmətsizlik mən deyərdim ki, göz qabağındadır. Necə ola bilər ki,
Azərbaycan-İran arasındakı bu gərginliyi də nəzərə almaqla Azərbaycan səfirliyi Tehranda demək olar ki, qorunmurmuş. Demək olar ki, yox, qorunmurmuş. Baxın, bu hadisəni şərh edən zaman Türkiyənin təhlükəsizlik üzrə ekspertlərindən biri ağır, çox deməli maraqlı bir məlumat verdi. O dedi ki, mən özüm vaxtilə Türkiyənin İraqdakı səfirliyində çalışmışam və o zaman Türkiyə və İraqın münasibətlərində gərginlik var idi. Buna baxmayaraq, bəlkə də həm də buna görə İraq hökuməti Türkiyə səfirliyinin mühafizəsinə 200 nəfər cəlb etmişdi. Onlar müxtəlif məsafələrdən səfirliyin mühafizəsini təşkil edirdilər. Mülki formada olanı vardı, rəsmi formada olanı vardı. Amma hər növbədə 50-60 nəfər silahlı şəxs Türkiyə səfirliyini mühafizə edirdi. Bəs biz nə gördük? Bir nəfər deməli oturub orada köşkə, güya ki burada bu mühafizə yox, nə bilim, qəzet satacaq, siqaret satacaq. Mənasız bir şəkildə, heç bir reaksiya vermədən, cinayətkar gəlir əlində Kalaşnikov avtomat, hücum çəkir səfirliyə, adam dərhal silah tətbiq etməlidir bu cinayətkara qarşı. Amma yoxdur ortalığa, ətrafda hər hansı mühafizə xidməti yoxdur. O səfirliyinin qarşısına hələ avtomat Kalaşnikovla gəlinə bilibsə, deməli artıq orada ciddi bir mühafizə yoxdur. Ona görə də, deməli burada ən azı, İranın hüquq mühafizə orqanlarının çox dəhşətli cinayətkarcasına səhlənkarlığı bu qətlə və hücuma şərait yaradıb, ən azı. Yaxud da bir çoxlarının iddia elədiyi versiya özünü təsdiqləyə bilər bu istintaqın gedişində ki, ümumiyyətlə elə hüquq mühafizə orqanları da bu işin içində olublar. Ona görə tam müdafiəsiz buraxıblar səfirliyi. Ona görə bu qədər etinasız olublar, şərait yaradıblar bu hücum baş verməsinə. Bu, İran hakimiyyətinin məsuliyyətidir və istintaq nəticəsində bu məsələ çox ciddi şəkildə araşdırılmalıdır. Azərbaycan hakimiyyətinin özünün də məsuliyyəti var. O səfirlik həm də indiki Azərbaycan-İran münasibətlərinin gərginliyi məqamında nəyə görə mühafizə olunmurdu? Bizim özümüzün səfirliyin mühafizə xidmətinin kənarda baş verənləri müşahidə edəcək kameraları niyə yox idi? Necə oldu ki, o adam avtomatla gəlib birbaşa səfirliyin içinə girə bildi? Bizim mühafizəçilər çöldəki vəziyyəti izləyəcək hətta kameralar adamı maliş deyildilər. Necə olur ki, məni burada gündə 24 saat hara gedirəm kameralarla izləyirsiniz, evimin qabağına nəhəng, 3000 dollarlıq, 4000 dollarlıq bir gecə çəkə bilən kamera gətirib yerləşdirirsiniz. Amma səfirliyin qarşısında ciddi bir mühafizə yaratmağa Azərbaycan dövləti nəyə görə diqqət yetirməyə? Nəyə görə səfirliyin mühafizəçiləri belə bir hazırlıq şəkildə qapını açırlar, silahlı adam içəriyə daxil ola bilir? Demək, burada bizim özümüzün mühafizənin təşkilindəki, belə deyək, yaratmaz işimiz də göz qabağındadır. Xüsusilə də son vaxtlar Azərbaycanın bir sıra ölkələrində səfirliklərinə hücum edilib. Biz indi belə bir şəraitdə heç kimə ümid olmadan öz səfirliklərimizi ciddi mühafizə etməliyik. Bu nəticə çıxır ortalığa və nəhayət, mən bu hadisədən, belə deyək, məqam bilib, hakimiyyəti xəbərdar etmək istəyirəm. Bizim düşmənlərimiz çoxdur, bu saatdə çox rəngarəngdir. Bakıdakı səfirlikləri də, başqa ölkələrin səfirliklərini ciddi mühafizə eləmək lazımdır. Bəzi böyük dövlətlərin səfirlikləri bilirəm ki, yaxşı qorunur, amma hamını yaxşı qorumaq lazımdır. Bu işə səhlənkar yanaşmaq olmaz və Azərbaycanın özünün dünyanın hər yerində olan səfirliklərini, diplomatik nümayəndəliklərinin mühafizəsini gücləndirmək lazımdır. Bu məsələlərdə nə pul əsirgəmək lazım deyil, nə texnika, nə ştat cədvəli əsirgəmədən, deməli, həm Bakıda olan xarici diplomatik missiyaların mühafizəsini gücləndirilməlidir, həm də Azərbaycanın xaricdə olan diplomatik missiyalarının mühafizəsi gücləndirilməlidir. Və nəhayət bu acı hadisədə bizim hamımızın ürəyimizi parçalayan, bizim bir İgid baş leytinantımız orada şəhid oldu, vəzifə başında şəhid oldu. O, Azərbaycan dövlətinə verilmiş qurban idi. O, canını Azərbaycan dövlətinə qurban verdi və 2 nəfər də yaralandı. Bu, acı bir hadisədir, amma burada bizim üçün təsəlli verəcək bir müsbət bir məqam gördüm. Mən o məqamın üzərində dayanmaq istəyirəm. Mən bu barədə ayrıca yazı da yazdım. Sağ olsunlar, sosial şəbəkə fəalları da bu məsələni çox qabartdılar. Artıq xalqımız deməli, həmin o silahlı canini, qatili
Əli yalın zərərsizləşdirmiş və səfirliyin digər əməkdaşlarının da güllələnməsinin qarşısını almış o igidimizi tanıyırlar. Söhbət həmin o deməli video görüntülərdəki ağ köynəkli Vasif Tağıyev adlı bizim mühafizə xidmətinin əməkdaşından gedir. Həqiqətən də Azərbaycan xalqının ən o cəsur, ləyaqətli ənənələrinə xas olaraq gözünü də qırpmadan, yalın əllə o əli avtomatlı canının üzərinə yürüməklə Azərbaycan xalqına gözəl bir mesaj vermiş oldu. Bilirsiniz, bizi Azərbaycan hökumətinin siyasəti bir tərəfdən dünyada təşkil, bir tərəfdən o yaratma siyasətinin nəticəsində uzun illər torpaqlarımız işğal altında qalıb, bir tərəfdən ölkənin daxilində haqq ədalət axtaran insanlara divan tutulur və cəmiyyət onları qoruya bilmir. Bunların hamısı az qalır ki, cəmiyyətin müəyyən bir təbəqəsində özünə inamsızlıq, natamamlıq kompleksi yaratsın. Bir sıra adamlar artıq başlayıblar boyunlarını almağa ki, elə biz xalq olaraq qorxaqlıq, cəsarətsizlik, biz bacarmırıq, başqa xalqların bacardığını biz bacarmırıq. Əziz həmvətənlər, bu hər bir xalq üçün ən aşağı ölü nöqtədir. O nöqtəyə düşmək olmaz. Biz xalq olaraq özümüzdən bədgüman olmalı deyilik. Bizi idarə edənlər pis ola bilər, qorxaq ola bilər. Hətta müxalifət də yaratmaz, qorxaq və s. istədiyiniz epitetlə adlandıra bilərsiniz. Amma xalq olaraq biz nə zaman etiraf eləsək ki, boynumuza götürsək ki, biz qorxaqıq, biz cəsarətsizik, biz haqqı müdafiə eləməyə cəsarət etmirik, o zaman biz bitdik. O zaman bizi daha xilas eləmək mümkün olmaz. İndi bu Vasif Tağıyevin nümunəsi bizim xalqımıza müəyyən bir özgüvən verməlidir yenidən. Yəni bu birinci dəfə deyil ki, Allah rəhmət eləsin, bizim çox saylı, cəsur, gerçək qəhrəman şəhidlərimiz var. Uzun müddət Mübariz İbrahimov öz nümunəsi ilə Azərbaycan xalqını inandırırdı ki, yox, biz doğrudan da cəsur bir xalqıq. İkinci Qarabağ savaşında saymaqla qurtarmaq olmaz. Nə qədər bizim cəsur, gerçək qəhrəmanlarımız oldu. Amma mən onlardan ikisini sizə xatırlatmaq istəyirəm. Bu Vasif Tağıyevin nümunəsi şəxsən mənim özümü də təsirləndirib və həmin o qəhrəmanları da mənim yadıma salıb. Mən Cəbrail Dövlətovu yadınıza salmaq istəyirəm. Sumqayıtdan olan 19 yaşlı gənc tək başına düşmən səngərinə getmişdi. Orada düşmənin generalını, hətta polkovnikini əlbəyaxa döyüşlə öldürmüş və bir sıra başqa məlumatlarda yazılan məlumatlarda 10 nəfərə qədər düşməni öldürüb və oradan salamat geri qaydanda min atanla vurulub şəhid edilmişdi. 19 yaşlı cəsur gəncimiz tək başına digər xidmət yoldaşlarına, siz ailəlisiniz, siz qalın, mən tək edib bacaracam deyib, o şəkildə düşmənin üzərinə şığıyan bizim cəsur qəhrəmanımız. Mən Fədail Nadirovu sizin yadınıza salmaq istəyirəm. Bilirsiniz bu hansı oğlandı? Döyüşə gedəndə qardaşı ilə birlikdə qardaşına maşını saxlatdırıb, yolun ortasında o təsirli bir rəqs eləmişdi. Yadınıza düşdü mü? Adı yadınızda qalmaya bilər. Çünki axı ölkədə elə bir hakimiyyət var ki, bu millətin qəhrəmanları təbliğ olunmur. Siz bu günləri Azərbaycanın çox az sayda qəhrəmanının adını bilərsiniz. Gerçək qəhrəmanının. Çünki onlar təbliğ olunmurlar. Bəli, həmin o Fədail Nadirov Azərbaycan xalqının necə bir cəsur olduğunu, ölümə rəqs eləyə getdiyini necə nümayiş etdirdi, bizim necə qolqanadımızı açmışdı ki, bizim necə oğullarımız var. Xüsusi təyinatlı qüvvələrin döyüşçüsüydü. Yaxud Şuşanı azad etmiş həmin o bıçaqla, süngü ilə, tapança ilə, əlbəyaxa döyüşlə alınmaz Şuşa qalasını fəth eləmiş bizim xüsusi təyinatlarımız, dünya hərb tarixinə öz cəsur adlarını yazmış bu insanlar və bugün də Vasif Tağıyev Azərbaycan xalqının nə qədər cəsur olduğunu bir daha nümayiş etdirdi. Həmin xalq durur, yalın əli ilə dünyanın ən böyük ordusunun qarşısına 20 yanvarda çıxmış o xalq durur. O xalq mütləq öz sözünü deyəcək, necə ki 2-ci Qarabağ savaşında döyüş meydanında dedi, bir gün o demokratiya mübarizəsində də öz sözünü deyəcək və ona görə də mən bu hadisəni fürsət bilib xalqımıza demək istədim ki, biz özümüzdən bədgüman olmayaq. Bizi nə qədər pis idarə eləsələr də, bizə nə qədər böyük haqsızlıqlar edilsələr də, amma bizim xalq olaraq ümumi materialımız yaxşıdır, narahat olmayın. Biz yetərincə cəsuruq.
Haqqa dayaq millətik. Özümüz özümüzü gözümüzdən salmayaq. İndiki düşdüyümüz vəziyyət müvəqqətidir. Çıxacağıq bu vəziyyətdən, narahat olmayın.